Selam. Her vaxtınız xeyir olsun. Deməli, 19 dekabrın tarixində keçirilmiş DİM'in sınavının ədəbiyyat suallarının 3-cü qrup üzrə ədəbiyyat suallarını paylaşıram. Təbii ki, birinci normal qaydada, yəni sadə üsulla, sonra da izahlı formada gələn videoda paylaşacağam. İşləməyənlər birinci sualları işləsinlər. Öz səhvlərini isə mənim izahım vasitəsilə baxacaqlar. Nəyi səhv, nəyi düz vurublar deyə. Burada müəyyən qədər yaxınlaşdırmağa çalışacağım. Suallar itməsin. Belə. Sonra keçək 65-dən bu tərəfə. 65 qəbula düşən sualdır keçənləri. Sınağa düşüb. Sonra 68-də qəbul sualdır. Yəni təxmini artıq bilirlər də hardan düşür. Bilirsiniz yəqin ki. Hər il sınağa və ya qəbula Qazan xanından, yəni Kitabi Dədə Qorqud'dan bir sual düşür. Müsbət Xəfəxrəddin yenə düşüb qəbula düşmüşdü keçən illəri. 74-cü sual. Nəzərinizə çatdırın. Məşhur əsərlərdir bunlar. Bunlardan hər il bir sual düşür yəni. Çoroğlan dəli bir sual düşür. 75-ci sual baxın məsələn. İblis əsərindən hər il bir sual düşür. 77 çox düşmür, amma bu ildə düşüb salıblar yəni. Suallar ümumi normal suallardır. Yəni təbii ki, toplu əsasında hazırlanmış suallardır. 80-ci sual. Keçən ilin son gecəsi düşmüşdü, bu da təkrar salıblar. Bəli təsib bədii ifadələr vasitələrindən ən az 2 dənə sual düşür. Hər il. Belə. 85 də düşmüşdü. Keçən Türkün dil əsəri bağlı sual düşmüşdü. Yenə düşüb. Yəni, bu o demək, o belə deməkdir ki, siz qəbula gedəndə bilməlisiniz ki, təxmini hansı mövzulardan sual düşəcək. Konkret olaraq o əsərlərə çox baxmalısınız. Sonra mətn düşüb burada da. Qurd və İlbis haqqında olan mətn idi. Belə uşaqlar sualı işləməyənlər işləsin. İşləyənlər isə saxta iştirak edənlərin izahı da inşallah bu gün və yaxud da sabah izahlı formada təqdim olunacaq. Alınsa əgər və yaxud da ki etalonlar paylaşılacaq. Bir-bir siz də həmin etalonlar vasitəsilə testlərinizin cavablarını yoxlayarsınız. Sağ olun, salamat qalın. Alınsa tarix suallarda paylaşılacaq.